Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bugün növbəti əsər təhlilimizdə F2 kitabı üzrə müraciət edəcəyik. Tarantella Napoletana. Bu, italyan xalq musiqisidir. Bu, bizim kitabımıza yer almışdır. 5 səhifəli bir əsərdir. Əsəri və kitab əldə etmək istəyənlər, kitab haqqında məlumat əldə etmək istəyənlər bizlə əlaqə saxlaya bilərlər. Gəlin, vaxt itirmədən bu italyan əsərinə baxaq. Əsər nisbətən çətindir. Bunun ağra partiyasının yazılmasına görə deyirəm. Amma ümumilikdə yaxşı ifaçılar üçün o qədər də problem yaradmaz. Gözəl, sambalı, səliqəli bir melodiyadır. Gəlin təhlil eləməyə çalışaq. Allegretto tempindədir. Allegretto biz bilirik ki, nə allegrodur, nə də moderatodur. Yəni, moderato ilə allegronun ortasında yerləşən orta sürətli bir tempdir. 8-6 xanə ölçüsünə başlayır. Yəni, bu nə deməkdir? Bir xanədə 8-ci notdan 6 dənə olmalıdır. Mürəkkəb xanə ölçüsüdür. Baxırıq burada 1, 2, 3 dənə 8-di, 4 dənə 8-di, çərəyin içində 2 dənə 8-di olur. Da düzdür, bir çərəyin içində 2 dənə 8-di olur. 4 dənə burada, 2 dənəsi də burada. Yəni, 6 dənə 8-di biz rahatlıqla burada aldıq. O şu qaldı ifaya, saya-saya da ifa edəcəyik. Amma biz yavaş-yavaş asta tempdə sahib ifa eləyəcəyik. Sonra onu metro ritmlə 30-duracaq. Baxın, 1-2-3 budur. Baxın, 1-2-3 üçüncü bu zərbədir. 1-2 bundadır, 3 bundadır. 1-2-3 əl zərbələrə baxın. Burada orta şapalaqdır. Dum-da-du-du-du. Dum-da-du-du. Bax, bu da yuxarı əl zərbəsidir. Qıraq şapalaqdır. Dum-da-du-du-da. Dum-da-du-du-da-dam-da-du-du-da. Adi qaytağı kimidir. Orta şapalaqlara diqqət yetirin. Dum-da, yuxarı əl. 1-2-3, 1-2-3. Belə sadə. Sadəcə başlıqda burada faşlaq görünür. Faşlaqla başlayır. Faşlaqla başlamaq, yəni bu görürsünüz, sadə faşlaq deyil. Sadə faşlaq olsaydı, üzərində heç bir şey olmazdı. Mürəkkəb faşlaqdır. Üzərində əl işarələri var. Aşağı əl. Görürsünüz, aşağı əlin çıxma əvəz etdisi. Yuxarı əl. Dram. Dram. Biz bir çox ifalarda edirik. Drum badabadam, dram badabadam, drum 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 badabadam, dram dram. O 3 dənə zərbənin birləşməsi də drum. Drum da du du da belə olur. Drum da du du da. Yəni burada çətin bir şey yoxdur. Kiçik keçid dam da du du da. 1 2 3 1 2 3. Sonra isə eyni bax du du da deyildi. Həmin şeyi təkrar. Du du da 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 da. 1 2 3 1 2 3 1 2 3 1 2 3. Demək 1 2 3 1 2 3 1 2 3 1 2 3 1 2 3 1 2 3. Yəni belə rahatlıqla sayılır. Dum da du du. Yəni burdan siz üçün çalmaz çalışsaq, ritmdə çalmaz çalışsaq. Biz bilirik ki, hər bir şeyi ritmi dala öz çəksəz də, yəni asta tempdə məşq eləməyə başlasanız da, metro ritmlə mütləq. Bunu bax ifa eləsək, dum da du du da dam da du du da du du da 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 dam. Okey? Burada problem yoxdur bunlarda. Gəlin bu dama baxaq. Dam nədir? Bu 1-2 çərə özüydü, yanında nöqtə var. Nöqtə nəyinir vəzn artan işarə olaraq? Notun uzunluğunu onun yarısı qədər artırır. Çərək notun yarısı nədir? 8-ci not. Demək, bu 8-ci not hökmündədir. 1-2 özüydü, 3-də nöqtə eləyir onu. 1-2-3 çərək not. Nə verir? 1-2 verir də bizə düzdür. Çərək notun pauzasıdır da. 1-2-3, 1-2, 3-də zərbə var. 1-2-3, 1-2-3. 3-də qıraq şapalaq vuracaq. Yəni, bunu vurduq, 1 vurduq. 1-2-3, 1-2-3. 3-ə zərbə düşür. Dam, dun da du du da dan da du du da du da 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 da. Okey. Burada da gəlir nöqtələri. Bunlara baxdıq deyəndə təkrar eləmirəm də, yəni. Du du da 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 da. Gəldik bura 8-də 3 sadə xanə ölçüsüdür. Görürük ki, burada crescendo, yəni dinamik işarə var. Səsi astadan uzadmağa doğru gedirik. Bu tremolada. Tremolo necə sayılır? 1 2 3 deyə sayılacaq. Biz bayaq baxdıq axı 1 2 özü idi çərək notun. 3-də nöqtə onu 8-i qədər artırırdı, yəni yarısı qədər artırırdı. 1 2 3 bunun özü də elə. 1 2 3 1 2 burada uca 1 2 buna düşür. 1 2 nəhadə. 1 2 3 1 2 3 buna düşür təzədən. 8-də sonra 6-ya keçir təzədən. Demək 1 2 3 dır elədiniz. 1 2 3 zərbə. Elə dumda bu yuxarılarda hamısında var da dumda dumda baxın. Baxın dumda. Dumda 1 2 3 1 2 burada da, burada da, burada eyni şeydir. Baxın burada da təkrar. Bir də bu bunu sayın. 1 2 3 1 2 3 zərbə. Təzən 8-də 6-ya qayıdacaq xanə ölçüsü. 8-də 6. Eynən, baxın, 8-də 6-da da eyni şeylər. Dumda, dumda, 1-2-3, 1-2-3. Baxın, dumda, ayırın bir-birindən. Dumda eyni şeydir. Yuxarı əldir ikincilər. Dumda, damda.
Mən indi ola bilər səslə düz vermirəm. Diqqət eləmirəm işarələrə, amma siz işarələri mütləq diqqət yetirin. Yəni dumda, damda, dumda, damda, dumda, dududa bunlara baxdıq. Damda, dududa, dumda, damda, dumda, damda, dumda, dududa. Bunu da birlikdə tremoladır. Dum, dumda, dududa, keçdi aşağı. Dam. Burada 8-də 3-də bir dənə 8-in notun zərbəsi, çərin notun zərbəsi verilir. Çərin not 1-2-yə bərabər idi. Bu da 8-in notun fazlası 3-ə. 1 deyib vura bilərsiniz, 1-2-3 çəkə bilərsiniz. Və yaxud da 1-2-3 deyin, bir dənə zərbə vurun. 1-2-3. 1-2 bunun içindədir, 3 buradadır. Burada isə dumda deyildi, dırda. Bayaqdan burada hər yerini çalırdıq. Dumda, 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 damda, belə çalırdıq, düzdür. Burada da dırda, dırda, dırda. Yəni sadəcə 1-2-3 zərbə, dırda. Sonra gəlir maraqlı hissəsinə, ən maraqlı hissələrindən biri. Burada baxırıq. Bu nədir? 8-ci notdur. Hardan bilirik? Çünki bir dənə çıxıntısı var da. Notun bir dənə çıxıntısı, bir dənə bayraqcığı var. Bu nədir? Bu da 8-ci notdur. Ölçü nədir? 8-6. Deməli 8-ci notdan 6 dənə olmalıdır. 2 dənə 8-ci not. Burada nədir? Bu 16-lıq notdur. Düzdür? Çünki bundan 2 dənə çıxıntı çıxır. Eynən bundan da 2 bayraqcıqlı, 2 çıxıntılı olan not nədir? 8-ci not. Okey. 16-lıq not. 2 dənə çıxıntısı olan not nədir? 16-lıq not. Okey, demək 8-li, 16-lıq, 16-lıq, 8-li. 8-li bizə 1 verdi. 2 dənə 16-lıq bizə 1 dənə 8-li verir, yəni 2. 1 dənə 8-li də burada 3. Sonra du, da, qa. 1, 2, 3. Bunlar 8-li notlar da. 1 dənə, görürsünüz, çıxıntısı var hamısının. 1 dənədir, hamısını da görürsünüz. Baxın, 1 dənə xətt üzərindədir. Bu 2 dənə də 16-lıqlar. 1, 2, 3, 1, 2, 3. Bizə 8-6 verdi. Yəni 8-li notdan 6 dənə verdi də. Biri burada, bu 2 dənəsi. Biri, bu tək biri, bu da üç dənə ayrıca. Sadəcə birinci 8-ci not tremolo olayla göstərilib, ona diqqət etmək lazımdır. Dır, da, qadam, belə olur. 1, 2, 3, yəni bu 16 notda hər birinə ad verə bilərsiniz təzə-təzə məşq eləyəndə. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, dır, da, qadam, dum, dam, dam. Bax, belə ifa eləyə bilərsiniz, rahat olsun. Burada 2 düşdüyü üçün ikisinə 2 deyəcəyik. 1 olsaydı, 1, 1 deyəcəkdi. Yəni ona görə burada 2 olduğu üçün 2. 1, 2, 3, 1, 2, 3. Amma biz tempdə gələndə biraz iti gəlsək ora qədər. Dumda, dudada, damda, dudada, dudada, dadada, dadada. Bura gələndə uca belə olacaq. Dırdaqadam, dudada, dırdaqadam, dudada. Yəni temp belədə istəyəsin. Dumda, damda, dumda, dudada, dumda, dudada, dam. Temp belə gəlir deyəndə. Uca burada dırraq, dırraqadak, dudada, dırraqadak, dudada, dırraqadak, dırraqadak, dudada, dadada, dudada, dırraqadak. Da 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 dır da da tu da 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 da. Yəni bu temp belə olacaq, biraz çətinlik yaradacaq. Ən çətin hissəsi burada ifanın ümumiyyətlə. Yəni biz bildik bu qruplaşmanı saya bildikdə ən azından, yəni daha bunu başqa yerdə görsək, məsələn burada bildikdə dır da qadam, dur da qadam, du da da, dar da qadam, da da da. Bunları dəqiq eləyin. Dur da qadam, dar da qadam, du da da, da da da. Eyni şeylə təkrarlardır. Du da da, dur da qadam. Da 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 dar da qadam yerlər dəyişib sadəcə də. Yəni dar da qadam yerində sadəcə dar da qadam dudoya duda da dar da qadam. Keçərsən yox həsər keçək qısacası. Du da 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 dam. Dam da yəni deməyə ehtiyac yoxdur. 8-ə 3 bayaqı kimi 1 2 özüdür. Nöqtə də 8-li not qədər onu artırır 3 olur. Dam 1 2 3 sonra yenə həmişə dumda 1 2 3 sonra 8-6-ya qayıdırıq naxat təzədən. Eyni şeydir. Bunu vurduz daha gedin. Dunda, dunda, danda. Belə-belə eyni if olunur. Ölçü dəyişsə də, yəni qruplar hamısı eynidir. Dunda, dududa, damda, dududa, dunda, danda. Yəni bunlar hamısı eyni şeylərdir. Burada da qeyri-adi bir şey yoxdur. Bir dənə qıraq şapalaq vurursunuz. Dam. 1-2 özüdür. Burada baxın. Buradan gəlsək. Dunda, dududa, dam. Bu dam 1-2-dir bizə. 1-2 sonra isə görürsünüz burada yarım notdur orta şapalaqla. Tremoladır və səsi dinamik işarə var, crescendo. Səsi artırırıq yavaş-yavaş. Burada ümumiyyətlə üzərində işarə varsa işarə ilə bu işarə orta şapalaqdır. Yəni ortadan orta şapalaqla vururuq tremolanı. Bir də ola bilər işarə olmasın. Onda barmaq ucuna yəni səsini çox da bəlirtmədən çırtma əvəzici ilə eləyə bilərsiniz rahatlıqla yəni. Faktiki vəziyyətdə 1-2 bu idi. Yerdə nə qaldı? 4. Deyə başqa xananın içində başqa bir not var. Bax bu xananın yoxdur. 1, 2, demək 1, 2, 3, 4 də buradadır. Yəni 1, 2, 1, 2 də buradadır. 6 verməlidir də bizə. 8, 6 bu dəqiqə ifa eləyirik. Biz özümüz bilirik yonsuz da. Bu bizə istərsəməz 4-ü verir. Niyə? 1 və 2 və sayılır normalda yarım not. Düzdür.
biz bildiyimiz şey axı 8, 16, 32 olanda xanələrdə 8-də 6 misal üçün, 8-də 9. Burada biz və demirik, növbəti sayı deyirik. Demək 1 və 2 olur, 1, 2, bu 3 olur, bu da 4 olur. Yəni bir vələri yığışdırırıq. 1, 2, 3, 4. Yəni 1, 2, 1, 2, 3, 4 deyə bilərsiniz. 1, 2, 1, 2, 3, 4 və yaxud da 1, 2, 1, 2, 1, 2 deyə bilərsiniz rahat, yəni tirmalı saymaq üçün. Du, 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 da, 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 eyni şeylə təkrarı. Dun, da, du, du, du. Dan da du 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 dun da du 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 da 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 bax burada əl işarələrinə fikir verin. Baxın, çırtma əvəz edicidir. Dun da du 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 dan da du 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 dam. Sonra burada piano biraz ifa eləyir. Piano sayırıq 1 2 3 1 2 3 1 2 3 1 2 3 xanə xanə sayırıq. Gəlirik 51-ci xanədə bir dənə burada esimiz var. Durum. 1-ə, yəni bir dənə 1-ə zərbə vurunda. Xanə necə idi? 1 2 3 1 2 3 sayırdıq da düzdür. Bir dənə başda zərbə var. Bu da 1, 2 sayır əslində. Amma bizə başqa xanə olmadığı üçün 1, 2, 3, təzən 1, 2, 3 saya bilərik rahatlıqla. 1, 2, 3, 1, 2, 3, bir dənə zərbə başda var. 1, 2, 3 bu 8-di idi. Nöqtəli də çərək not bizi bildikdə 1, 2, 3 verir bizə. 1, 2, özü idi. Nöqtə də 8-i qədər artırırdı. Demək ancaq zərbənin sayı da dram. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3. Bir zərbə var xanə daxilində. Demək bir dənə səs gəlmədi. O da 1-ə düşür. 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3. Sadəcə durum. Durum. Görs burada hamısı dediyim kimi faşlaqlandır və mürəkkəb faşlaqlandır. Durum. 1, 2, 3, 1, 2, 3, dram. Yəni, bax belə. Birlərdə zərbə var, qısacası belə deyə sadəcə. Du, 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 da, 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 dır. Buna da baxdıq. Da, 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 getdiyi bura. Dum, da, du, du, dam, da, du, du. Hə, burada axırında da çox çətinliyi törədə bilərsə tempdə. Məsələn, dum, da, du, da, da, dam, da, du, da, da, dırdak, tak, dırdak, tak, dam. Dırdak, tak, dırdak, tak. Bax, bu biraz çətinlik törədə bilər. Ümumiyyətlə, əsələn, iki çətin yeri var. Biri buradır, biri də yuxarıdakı hissəyidir. İndi qayıdarıq ora. Dırdak, tak, dırdak, tak. Adı 8-liklər də görürsünüz, bir dənə çıxıntılar var hamısı. 8-li notlar 1, 2, 3, 1, 2, 3. Amma tempin içində dırdak, tak, qıraq şapalaqlara bax. Dırdak, tak, dırdak, tak. 1, 2, 3, 1, 2, 3. Sonra esə gəlmişürsən, 1. Bu da 8-3-ə. Amma dırdak, tak, dırdak, tak, tempdə çətin olur. 1, 2, 3, 1, 2, 3. Bir əsənin çətin yeri buradır, dırdak, tak, dırdak, tak, tempdə gələndə. Bir də ortasında o melodiya dəyişir. Baxın, bax bura. Dunda, duda, da, dam. Dırdak, dırdak, tak, duda, da, dırdak, tak, duda, da, dırdak, tak, dırdak, tak, duda, da, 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 duda, da, dırdak, tak, duda, da, dırdak, tak, duda, da, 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 bax bura. Tempin içində bunlar çətin olur tirmalarla, zatlarla. Əsərin ümumiyyətlə kulminasiya nöqtələri, yəni özünü göstərmə nöqtələri oralardır, xüsusən melodiyaya ilə uyum sağlamaq lazımdır. Burada siz nöqtəli hamısı görürsünüz, burada çətin bir şey yoxdur. 8-də 3, görürsünüz nöqtəli 1, 2, 3 özüdür də, yəni bayaq baxmışdıq buna. Bu da 1, 2, 3-dür avtomatik olaraq, bu da 1, 2, 3-dür. 3, bu da 1, 2, 3-dür. Yəni, bu da nöqtəli elə çərəkdir də, bu da 1, 2, 3-dür. Ölçünün dəyişməyinə baxmayın, 8-də 3-dür, 1, 2, 3 xanəni saydınız, bu da 8-də 6. Zatən 8-də 3-ün üstünə 8-də 3 gəliblər eləyib 8-də 6. İki sayda xanənin toplanmasından bir mürəkkəb xanə yaranır. Yəni, burada 8-də 3-dür, 1, 2, 3 var, burada 8-də 6-dır, 1, 2, 3, 1, 2, 3 var. Yəni, fərqi nədir? 1, 2, 3, 1, 2, 3, 8-də 6 eləyir. Yəni, ona görə bu sizi çaşdırmasın. Bunu vurdunuz 1, 2, 3, okey. Fermata amma gözləmək lazımdır. 1, 2, 3. Fermatanı siz müəyyən edin ifaçı müəlliminizlə ki, nə qədər gözləyəsiniz, eyni olsun. 1, 2, 3, siz 1, 2, 3 də gözləyin, yəni 8, 6 kimi olsun. 1, 2, 3, 1, 2, 3, səsən 1, 2, 3, 1, 2, 3, 1, 2, 3, 1, 2, 3 də burada gözləyirsiniz. Yəni, bunu 8, 6 kimi saya bilərsiniz. 1, 2, 3 özü, 1, 2, 3 də fermatanı gözləyə bilərsiniz. Onu özünüz aydınlaşdırmağa çalışarsanız, ən yaxşısı elə olar ki, çox da yormayasınız. Yəni, bu qədər. Əsas sadə xarakterə oxşasa da qruplaşmalar olaraq, amma ifaçıq cəhətdə, məsələn, dumda, du-du-du-du-du-du, baxın, dumda, du-du-du, yuxarı əl, du-du-du, da-da-da, əllərin ifa eləməsi bunu nağara ifaçısı üçün biraz çətin olacaq təbii ki. Xüsusən də yeni ifaçılar bunu çətin ifa eləyərlər. Durumda du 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 da da da, yəni bu dırdaqadaq du da da dırdaqadaq du da da dırdaqadaq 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 dırdaqadaq, bunlar yəni çətin xarakterlərdir nağara ifaçıları üçün. Yaxşı ifaçılar bunu melodik cəhətdən də 30-durmağa çalışıb ifa eləsələr, məncə çox gözəl nəticə əldə edirlər. Melodiya çox gözəldir, əsas odur ki, gözəl ifa etmək mümkün olsun ifaçı tərəfindən. Belə, bugünkü təhlilimiz bu qədər. Növbəti əsərlərdə, növbəti təhlillərdə, növbəti videolarda görüşmək ümidi ilə. Özünüzdən müğayət, Allah əmanət.